Sonra dedim ki, eşittim demisen dözmez o mensiz. Gezer küçe küçe divaneler tek. Geçilmez bir günü kedersiz, gemsiz. Dağılıp məhvolar viraneler tek. Yar bilib nazvı çektiyicə sənin, görüm özündən razı olmasan. Ağlım başımdadır hələ ki mənim. O qapı, o da sən, niyə qalmasan? Daha ayrılıqla qorxutma məni. Gəlişinlə verdi, gedişin ala. Öpüb qucaqlayıb son dəfə səni. Arxanca su atıb, salaram yola.